Prezident yanında bilik fondu qardaşlaşmış məktəblər layihəsinin icrasına başlayıb. Layihə çərçivəsində paytaxtın Bakı Slavyan Universitetinin məktəb lisey kompleksi Tovuzun Sovet Kazımov adına Qovlar şəhər tam orta məktəbi ilə qardaşlaşıb. Qardaşlaşmış məktəblər layihəsi çərçivəsində Tovuza gələn şagird və nümayəndə heyəti Sovet Kazımov adına Qovlar şəhər tam orta məktəbində oldular. Sonra Bakı Slavyan Universitetinin məktəb lisey kompleksi ilə Qovlar şəhər tam orta məktəb arasında əməkdaşlıq müqaviləsi imzalandı. Qardaşlaşma haqqında müqavilədə nəzərdə tutulub ki, tədrisinin hər rübündə ən azı bir dəfə bunlar görüşüb, işgüzar görüşlər həyata keçirib dəyirmi masalarda görüşsünlər. Eyni zamanda müxtəlif tədbirlər, birgə idman və yaxud idman tədbirləri və yaxud bilik yarışmaları həyata keçirsinlər və qarşılıqlı səfərlər eləsinlər bir-birlərinə. Daha sonra məktəblilər arasında müxtəlif mövzularda müzakirələr, virtual oyunlar keçirildi. Bakılı məktəblilər Tovuzun görməli yerlərini də gəzdilər. Tovuzun Göytəpə arxeoloji qazıntı sahəsində ekskursiya təşkil olundu. Bundan başqa Ermənistan ordusunun mütəmadi olaraq atəşə məruz qoyduğu qəhrəman Əlbəli kəndindəki şagirdlərlə də görüşdülər. Ümid edirəm ki, bizim yəni Tovuzdakı şagirdlərlə bir-birimizə olan əməkdaşlığımız daha da güclənəcək. Bir-birimizə dayaq olacaq, dəstək olacaq. Biz bu məktəblə tanış olduq, uşaqlarla, yəni müqavilə olduğu kimi qardaşlaşdıq. Tovuzun təbiətini gördük, çox gözəl təbiət var Tovuzun. Tovuzun səfalı dağlarını da gəzməyi unutmayan şagirdlər əyləncəyə də vaxt tapdılar. Prezident yanında Bilik Fondunun qardaşlaşmış məktəblər layihəsi çərçivəsində tədbirləri digər şəhər və rayonlarda da davam etdirilir. Cümşüd Bayramlı, Nuran Ələkbərli, Tovuz.